6 böyük 4 balaca. Aferin sənə. 1 aferin. 5 aferin. Ay, sağ ol, düzdü. Aferin sənə. 5 Ay, sağ ol, aferin sənə. Götür. 6 3 Aferin. 6 Aferin sənə. Ay, sağ ol, mənim ağıllı balam. 3 8 Aferin sənə, düzdür. Düzdür. 6 Sonra 3 Hansı böyükdür? 6 Aferin sənə. Ay, sağ ol, mənim ağıllı balam.